dəqiq yanda deyil, 800 dolar nə qədər belə pulum var. O da kasım biraz pul olan kimi çox dürtürsən axı ora bura. Döşəyin altına, ora, paltonun cibinə. Xəyalımda kimsə oğru girir pəncərədən, gəlir onu orada götürür. Təzdən çıxardıb soxursan başqa yerə. Belə-belə itirirəm, tapıram evdə, həyəcanlanıram, şey yoxdur. Heç saat da yox. Özün gözündən qurdalansan. Ay, hayır. Bir il durub sana nə qalır? Bir ildir yığmışam da elə yerə qoymuşsan, göz yadından çıxırsa, deməli bunu oğru evə əzbər tanıyan adamsan, kim gəlib onu aparacaq? Dəli olmuşam. Amma bilirəm ki, varımda biraz da hərəkətlərimdə zədə özünə əminlik satıyorum. Çünki yəni pulumu verəcəm, dalımı qutaracam da. Yəni nə olacaq yəni pulum var. O birdən oturmuşduq bizim Anar var dostumuz, onların məhəlləsində. Oturmuşduq provoktoriyanın yanında belə bir dənə yol üstü çayxanada bildirməyəcək. Yəni tam çayxanada deyil. Tam deyil, deyil. Fikir olaraq ki, bacada oran yiyəsi bir stol qoyub, iki dənə stol. Özü oturur. Özü oturub, gördün çay var, deyir və bir. Sonra bir nəfər gəlib, 2, 3, 4 gövlək yox, bura əlavə bir dənə stol. Belə bir şey olur, bildin, oxşuyur çağın. Orada hər axşam oturub çay içib, bu da bizim yayımızdır. Nə mənzərə var, nə bir şey. Biz niyə orada otururduq? İndiyə kimi onu da hələ tapıb ortalığa çıxardamamışam. Oturmuşuq orada. Gördüm evakuatorda bir leş gətirirlər, bildiyin leş. Bax, əyri bir şey gətirirlər belə. Gəldi, biz provoktoriya həyatında oturmuşuq da. Öldü böyle çoğladı bizden. Maşını olan birinci hürmet oradan bilindi ki, yani bunu yavaş yavaş itəliyib salarlar da zaten. Sonra bir iki nəfər çıxdı, itələdilər, evakuatoru bubri tərəfindən atdılar o yerə. Daldalı yox, belə tulladılar hep bildiyim. Rıng oturdu, təkər zaldı, hamısı belə şey, bufer yerə dəyirdi, qabağı yerə dəyirdi. Nə oldu? Dedim, oğlum, bu nədir belə bu? Allahım bozun. Yadıma düşündü, deyirəm, mən nə qarmışam baba. Ha, o şeytan ki biraz güc gəldi. 800 də orada var, səni lap arxaya. Ha, durğuzdu məşə pulu verib alacam da bu ləşmir. Ha, bu neçədir? Ha, bu kimindir? Yəsi kimdir zat? Yəsi də yaxınlaşdı. Hadi də qardaş, ayıbdır, sənlik deyil bu. Ayıbdır, sənlik deyil bu. Ha, bu dedi hələ leşdir, bunu yığası eləyəsi. Bu iş uzun dərədir. Ha, dedim, yox, yığasan mənə sat da. Yığıb neçə satasan? Ay dedi vallahi ayıbdır mən sənə bunu yaraşdırmıram. Ora bura dedim ha dedi qiymət. Dedim 1300 dollar. Aldım abi bunu. Getdim evdən 800-ü gətdim, verdim. Maşın mənimdir. Maşın var, maşın yoxdur. Nəsə mənimdir. Havaya verəcəm sürpriz. Gizlədirəm. 2 gündə evdə nə tərsidir. O xəbər çıxandakı sevinci içimdə yaşayıram. Bəsləyirəm o sevinci ki, birdən buraxacam onu da. Düşən kimi atacam. 2 gün saxladım onu ki, bəlkə, amma xəyalımda olub ki, tez yığacaqlar, xoddanacaq, oturacam, gələcəm məhliyə. Ay, 20 gün. Maşını xoddaya bilmirlər, hər şey qoyublar. Təkər məkər xoddayamırlar da. Mamaza da demişəm, mam zəhvürüb rayona deyib. Rayondan adamlar gəlir. Tabi sən dözənməyibsən, deyəmirsən. Ay, yeyir, içir, istol açırır. Maşın yoxdur. Maşın, haradadır, evə. Ay, bana bir görək, bir sürə şirniyyata deyirəm, nə qoysan, qoy sifrənin altına da. Maşın yoxdur. Gələ maşın ola ki, ora bir şey qoyasadır. Ay, eyvallah, çıxın. 20 gündən sonra yığdılar ki, bək gəl. Amma görürəm ki, qardaş danışamır da belə. Ay, xoddamışıq, gəl. Dağılır, ey. Provoktoriya dağılır. Sən demə bunun səsiymiş, bu, mənim sürdüyüm səsidir. Gəldim böyle, kini döndüm, danışır, bildiğin danışır maşın. Ölüm, ölmüş bir şeyi təzdən dirildi bilər elə bir. Canbəsər deyiləcə bir şey var, canbəsər olubdur. Canbəsər, bilirsən də canbəsər nədir? Ölən ayağında biraz İraq evdə neşə, qorxudursan, bir vot-vot ölən adam bir sıqada yaşayır. Abi şimdi... Bu, buna xalq dinə canbəsər deyirlər. İndi ağ işığı görüb bir canbəsərdir. Ağ işığı görüb 20 saniyədə ona baxa-baxa sonra qayıdır, bildin? İyəm, gəldim, çatdım. Əl, qol, hamısı yağın içindədirlər. Motor nə tərk edir? Dedim, qardaş, bunun içində oturmaq olar. Yox, dedi, sən bizi çox şey elədin, çox dirədin, gecə gündüz üstündə, gecə gündüz. Hələ gecə gündüzə verir. Gecə gündüzdür, 20 gün çəkib. O motor da yatıb ama. Hələ budur. Motorun altında paduşka olur ki, o səs eləməzsin. Bu dəmir dəmir üstündə, da. Gördüm. Telefon da yox, şəkilini çəkib atasan WhatsApp qrupuna ki, canavarın şəkili budur. Yoxdur, o da yoxdur. Yenə də gərdim provoktoriyaya, qayıtdım evə. Mama dedim, bə gözün aydın olsun mama. Maşını xordadılar, qırğın bir şeydi.
Belə bir şey olmayıb, nəslində olmayıb. Həqiqətən, nəslində bir daha... Həqiqətən, nəslində bir daha daimda maşın var. Daim, o da belə döyür. Daim gəldi. Ayğa da bildiyin 16-ın 17-si var da daim. Yəni, o dəyişir eylər da sovet maşınlarında o vaxtı. Ha, o komşum əladır. Neyse, bir 5 gündə, 6 gündə getdi, çağırırlar ki, gəl apar. Hə, 800 vermişəm. Qalandı nə? Bir oturum içinə də. Gedə sənətləşdirək. Əlimdə deyil, prosto bir oturum. Gedə sənətləşdirək, qardaş. Bu sürür, mən də oturmuşam böyümdə. Çıxdıq yola, gəldik. Şeylə gəl, xalqlar dostuna, Babək ilə gəl, Babək bura, prospektinə. Maşın axırıncı xəbərdarına gedə-gedə söndü. Ay, bəbək! Vay bəh tut, vay bəh tut, gödə-gödə maşın söylər, atıb enə də atanda, nə tormuz o işləmir, bunu... Bərkir, ə... Bir şey yoxdur bunun, nə deyirlər ona? Gidrar amrikası, ümumiyyətlə yoxdur da, olub nə baxsa, çıxardırlar ki, nə deməyəcəm. Maşın əladı bu gidrar amrikanı mənə versən, balona çıxardı verib, al abi. Onu bizdən kim götürüb gidrar amrikanı? Evakuator götürür. Bunun əvəzinə. Bunun. Ha, maşının yəsi var. Maşının gələk yəsi olsun ki, ona girib heç də götürməsinlər. Dağıdıblar maşını, zırıq-zırıqdır. Ay, ay, ay. O işim çoxladı, dedim ona, bu elə bir ki, bir soyuram da. Çünki o deyil də, maşın o deyil. Amma sənətləşməyə gedirik, adıma getirdik. Sevincin zaten yaşamışam, bir şey solub və görürəm ki, o deyil də. İstəyirəm ki, oradan qayıdaq da, nə qədər sənətləşməyik. Deyirəm ki, qardaş, yox, mən ürəyim istəmir belə. Ay, nədən sənə qardaş, xırda şey, özüm çıxabərim, çıxabərim. Aç onu. Kapot oradan az, hemen kapot yeri bildim. Geldi özü açtı dedi ki, geberi. Geber dedi, sana bir şey göstereceğim. Açtı kapotu. Elim saldı. Düz alttan bir tane kara bir şey çıxarttı böyle. Dedi, bunu yanında saxla. $10. Yani ne? Foddan. Orada foddandır. Dedi, bunun adı Babindir. Bütün toku bu paylayır. Yüngül problem var. Mənə onu 9 ay çeynətdi o. Küçənin ortasında, şəhərdə gedirəm. Bulvarın qırağına görürüm, tutuq səndə düşdüm gəlmi, yol olsa. Oy, oy, oy. O qədər... O qədər adiləşib, çeynəmək, çeynəmək cəhənnəmi, çeynəmək zəd qutarı bölüyüb, əladır. Diş yiyilib. İyi, göz açılır, aydınlanma olur. Bu evli cütlüklərdə olur o. Bir müddət sonra belə bir o gözün pərdəsi götürülür, münasibətlər qırılır o. Sevgi pərdəsi götürüləndə görürsən ki, bu es o da ölmüş. Bu kim olub, mən buna aşıq olmuşam? Bu kim, mənim gözümü kim bağlanır? Mən bu gözüm elə-elə açılır yavaş yavaş belə. Baxıram ki, maşının şiti yoxdur. Şit olur, spidometri zad yığılır. O cırıq-cırıqdır. Bunu orada bir əlavə bir adam gətirib məni cipnoz eləməyiblər. Neynə, mən bunu niyə görməmişəm, qardaş? Part deyib bir sənə ara kimi, düz bu başdan bu başa. Normalda balaca partaq olar, bir dənə balaca dəsmal qoyar sonra. Allahın dostum, hamam dəsmal almışam. Məhraba. Yoxdur, məhraba, ey məhraba. Qaçsa, qaçsa, vrrr, at buradan ora. Yığmışam onu, qoymuşam bu seyisdə. Dönüb eləyəndə sürüşürəm, bu ölkədir. Onu saxlayan bir yeri yoxdur. Sonra bir qazel şoför vardı, öyrətməcə bir dənə at verib qatı, taxırdan ora. O vaxt modi deyəmədə bu şeydə şüşəzad yenməsin deyə. At verqanı da taxdım ora, bunu qurdum. Mantefonda 2 dənə şansım var abi. 4 kolonkadır, 3-ü cırıqdır. Bir mən tərəf işləyir, Allahdan o da bir lütfdür. Bir mən tərəf işləyir. Ya polnu açılır, ha belə. Ya da ki, işləm. Ya qulaq açma, açsan da polnu qulaq açacaqsan. Maşın sən bir imtihandayam, bu nəyin imtihandı bilmirəm. Yayın günü, Qurana nə tər qaralmışam, proflaktoriyalarda. Orada, altdan gətirirəm. Qürbət dayı vardı, qürbət dayı. Adını Karbit dayı qoymuşlar. Karbit nə? O, buşiteris var ki, düşmür, deyil mi dənə belə? Trampilin. Düşən gibi belə, düşdü, qürşitel düşdü. Axırda yedim qazirin, qazirin 4 qürşitel aldım ki, ədə bu, ora cırıq, bura cırıq, hər yan cırıqdır, hamısı Karbitdir. Gətirəm,
O da oranın arendasını mənlə verir. Yığan kimi, götür, gəl, bəri bildim nədir. Mən təzəyəm xamam, verirəm yamıya. Mən yuxarıda bir dənə belə bunun şeyi var, baçoku var. Mən yerləyirəm, karbit daydı altdan. Düzəkdi, ha yer git. Kardeş, pencereni indirdin, kaldırmağı yadımdan çıxar. Pencere kalkmıyor, düştü. Allah'ım, öyle yok, Allah. Adam istiyorsan da biraz. Açarsan bir maşını da, yani. Knof koyuyordu, belədir. Bu da yoktur. Bak böyle canım, bir işkencedir de yayda. Yayda bir tane işkence tapmışam özüme. Proflektör öldü, ne tər qaralmışamsa abi. Hamı ile bir şeyleri harada dincəlisən, ay burad, bu nedir bunun maşallah. Kömür gibi yanmışam ya abi, kapkara. Alhamdülallah. Hamı da öyle bir İspanya'da hep gelsin istirahata. Ay, məhlədən çıxdınsa, getdinsə de yani geri qaydacaq var, umut yoxdur. Her şey olabilir, bildin bak. Öyle bir şey, ölüme geçsen de. Mağam her defa deyir ki, valla ne olur gitme, piyada git, avtobusdan git, ona minme de, kurban olur. Minme ona. Bizimdir, o kalsın kapıdan. Yani, iç maşının kimi de, ama ona minme de, bildin. Mağamcı utandığımdan mindiremedim ki ona. Bir defa şeyde geldik, Azneftin kuruğunda. Alma maşınıydı, alma daşıydı maşın. Her kapısı bir rehdedir. Ya, olan odur da, onu gülmesin demedim. O maşın sürenler alma. Böyle ben gördüler şeydi, Azmet'in kurum kaçıyor. Ay müəllim, bu ne sürüsü? Ayıbdi, Allah'ım, adım var sana. Hele yığdırandan sonra, Allah dedi. Hele bu işler vəziyyatı da. Ayıbdi, ayıbdi. Mən de deyirəm ki, yığdırmışam canavar. İnan ki, müşfiqi götürdüm bir dəfə. Ay, gedək diskotekaya. Bu yaxşı işleyen baxlardı. Bu da gördü ki, mende sırtıqam. Bu maşın sırtıqdır, mən bundan da sırtıqam. O şey deyir, mən pul qoyuram ki, bu düzələcək. Üçün razılaşmışıq. Yaş fərqimiz də azdır, çox minə bilmirəm bunu. Mən 79-am, bu 83-dür, də bildin. Belə bir fərqimiz var. Ay, ay, ay. Gəl diskotekanın qabağında saxlayıram. Giririk, əylənirik, yeri için çıxırıq, xoddanmır. Söyə, İtaliyə. Diskotekadan çıxır, çıxanda da maşın İtaliyər abi. Ay, ay. Nə tər oldu abi? Ən sonda gözündən hardaşı dedim, bunu satıram. Benzini de ne tercih? İle bir şey kurup kimse bana qarğıyıb ki, kazandığım benzinə gelsin. Bir dənə bunu deyib, o da ki, yazılıb da, yuxarıda yazılıb ki, bu ancaq benzin. Aborat versen, böyle gözün qabağı da sterilika gelir. O yavaş yavaş gelir ağa abi. Rım düşdü. Yarım metrə getdi. Mən gəlir, çox yavaş yürürəm. Razinlən gələn deməlcisidir. Şimdi o vaxt 50 dollar nədir belə qazancım var. Amma 50 dollarım da var, gəlirəm belə yavaş. İki ev tərəfə çatıram. Uşaqlar geldiler, durdular bölümdə. Qapqaranlıq idi, içi dolu, qızdı oğlanla. Aa, Fərdə mənim, Fərdə mənim. Qaranlıqda maşını tam görənmirlər də. Şey, bu nədir, bu nədir sürsən? Yəni, mən... Sürək müəllim, sürək. Deyir, sürək. Evə də az qalıb, 2-3 astanaq da qalıb. Dedim, abi, mən nə sürəyim, necə? Səni başa edin, mən nə sürəyim? Mənim sizə... Bir kardeş kimi hürmetim olacak ki, düşüb sizden paralel qata bilərəm ben. Ne sürək? Ama başladılar acıq verməyə. Mən qızışdırırlar da, sıfıta burada. Gördü, geldi, durdu sağımda. Ha, müəllim sürək. Yem yaxşı. Sağda açdım, barda çıxdı, qollarımı sırmaladım ki, evə qalıb da, evi görürəm, binanı görürəm. Nə gedər, gedər. Bir dən qoqa qoq ki, ay Fərd mənim, saatin düşdü. Yeri, barda çok hələ, barda çok hələ aşmamışam, barda çok cırıq cırıq, asıram yer görsənir, aşağı görsənir, asfalt görsənir. Düşdüm, gəldim, saat zadı götürdüm, dedim, sənin dizüyü qıracam mən. Baxıram ki, bir belə benzin var maşında, dedim, evə kimi çatsa, bomba kimi, bunu keçmək lazımdır. Həqiqdə götürüldü, onlar yetdi, istər-istəməz, şey, balaca da ki, motorun həcmi. Götürüldük qolu. Fikrim ancaq bundadır. Ola çatıram. Yani evə çatım, əylim, gedim, hamı da verir ki, orada qalıram da. Özür dilerim, səhər gəlmişim, yol düpbədüzdə. O vaxt ki, mühəndislərdir, indi də qalıb, o paralarda. Elə şey var, bir də gecə, belə geçsin, 20 dəqiqədən sonra qalsın ki, qazıblar orada nəsə axtarılır. 7-8 kişi yığılır, balaca bir çaladı, bax, belə baxırlar ki, nə axtarırlar bunlar? Kim yuxusun qarışdırıb, nə axtarırsın? Onu fikirləşdirir ki, biz buradan nə axtarırız? Nə axtarırız? Yenə bizim də yolu qazıblar, elə mənim xəbərim yoxdur, qaydan yolu. Hər gün getdiyim yolda. Kirim bunda, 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 bu bilir. Keçdi. Bir dəfə rəm ki, çala, ara, bunu fırlatma olan çörlə. Ya Allah, böyle, düşmək nə var? Böyle qalxdı.
Böyrümüzdə də 9 mərtəbələrdir. 7-ci, 8-ci mərtəbəyə kimi gördüm ki, ola, burada da olabildi. Skarastın kəlimə şəhadəti 2 dəfə. Yerə çatana kimi. Demə salamatçılıq olsun, dünyamız salamat olsun. Ya Rabbim, ya Resulallah. Vum, kəmələ. Bak Allah Allah. Kapı düşmüyüb ama düşmüş kimi var. Baba, tak, tak, tak. Bütün maşın səs eləyir abi. Bir təhərinə saxladım. Düşdüm ki, hop, ayaq saxlamır. Heyecanlar olabilir. Her şey olabilir dedi. Yani qurbanlığım kaldırdı ki, bunu belə sürmək olmaz. Düşdü, çəkdim əli yolun qırağına. Tutmuşam belə kapıdan, gəlim qabaqda saxlayıp şöyle şey. May müəllim, salam asıl dedim, hacı dredd olur. Hemen günü çok utanmıştım, utanç verici hadisesi. Abi, oy, oy, oy.